Ermənistan ordusunun böyük itkiləri gün və gün artır. Ölkə yas içərisindədir. Çünki cəhbədə ölənlər həddindən artıq çoxdur. Yerevanda hər yerdə dəfn üçün güllər, çələnglər satılır. Buna subut kimi Yerevanda aparılan son çəkiliş itkilərin miqyasının nə qədər çox olduğunu göstərir. Rusiyalı vətəndaşın İrəvandan çəkdiyi kadrlarda görünür ki, şəhərdəki gül dükanlarında ən çox tələbat dəfn çələnglərinədir, qəbrüstü güllərədir. Videoda bildirilir ki, Ermənistan ordusunda tələfat çoxdur. Həmin kadrları təqdim edirik. Печальные напоминания о войне. Вот цветочный магазин. Тоже написано «Наша победа». И смотрите, вместе с букетами, с игрушками установлены венки для погибших солдат, поскольку потери очень большие.